Mən 1, 2, 3, 4, 5 gün hökumət işində işləyirəm. 6 bazar dəniz işinə, dənizə gedirəm də. Bu mənim üçün vacibdir, getməliyəm. Yəni mənim üçün günah yoxdur ki, 6 bazar ora getməliyəm. Bir də ki, mən dənizdə, məsələn, balıq tutmağa gedirəm də. Orada mən səfər qılmalıyam, yoxsa namazlarımı bütöv qılmalıyam. Orada lotkada balıq qanı olur, yuyuram, təmizləyirəm, taxtanın üstündə axı bir tane namazımı qılıram da. Yəni mən onu səfər qılmalıyam, yoxsa ki, namazların hamısını qılmalıyam. Ora haradır ki? Gedirəm də, görsən ki, 5 kilometr gedirəm, 50 kilometr gedirəm, 70 kilometr gedirəm. Məsələn, belə deyək, su yerə götürəndə də. Bir yarım saatlik yol gedirəm, 40 dəqiqəlik yol gedirəm. Günorta qayıdıb gəlirəm, məsələn, evimə, elə vaxt olur. Bir də ki, namaz orada girirsə, çıxıramsa, bir 15 dəqiqə, 20 dəqiqə olunca qayıdıb çıxıb gəlib namazlarımı burada qırmaq, o heç. Amma bir dənizin özündə olar ki, axşamı da qalam dənizdə. Səhər tezdən gedirəm, elə gün olur ki, axşamı da dənizdə. Yəni, belə yaxın məsafəyə gedən səfər qılınmır. Yəni, insan konkret biləndə ki, məsələn, müəyyən məsafəyə gedir, uzaq məsafədir, ora səfər. Məsafə yaxın ola bilir. Ola bilir ki, iş çox olur. Axşamı da işləyirəm mən, dənizdə qalam axşamı da. Saat 7-də çıxam. Məsələn, İbn Teymiyyə rəhməhullah hətta ov barəsində deyir. Məsələn, ov üçün gedir. Məsələn, orada olmur, sonra biraz da uzanır. Get-gedə uzanır. Amma görsən, deyir, elə uzandığı üçün səfər olmurdur. Hansı ki, belə, bəlkə də evindən birbaşa ora getsəydi, səfər ola bilərdi. Amma bu cür uzana-uzana getdiyi üçün, konkret bilmir axara gedəcək. Onun üçün deyir, səfər olmur. Və burada da elə çıxır da, yəni of çıxmadıqca biraz uzanır. Uzanır, baxdırır. Səfər rahatlıqdır, yoxsa məsafə? Məsafə orada elə bir ki, mən işləyəndə, o bir yoldaşlar biraz deyir ki, biraz tez elə, kömək elə, işləyək, belə, hələ, yəni bunlar da var, bu şərtlər də var ki, mən durub namazımı bütün şəkildə qılsam, mənim ki, yarım saat çəkəcəksə, o deyir ki, gəldə sənə növbəni, sən daxmalısan, toru sən çəkməlisən, yəni belə şeylər də olur, olmayan bilirsə, özləri çəkin, mənə yola verirlər ki, sən namazımı qılıb da, yəni belə şeylər də olur, bəzən dillə dur gəl işimi, işləsən də toru çəkməlisən, bəzən dillə ki, yox, hələ. Yarəhəmqəllah. Yəni o məqsəd nədir ora getməkdən ötrü? Balıq tutur, orada illə balığa işləyir, dənizə gedir. Dolanışıqdan. Amma 5 gün mənim öz hökumət işim var. 6 bazar evdə oluram, məsələn, deyir, mənim uşağım yoxdur, gəl mənim yerimə gel. Pulumu verir, kütümünü, balığımı, səsi verirsə, gedirəm də mən. Yəni ora getməyim bir olaraq düzgündür mü? Yəni günahsız yoxdur ki, mənim 5 gün iş günüm vardı. Yəni o işlədiyin işin maaşı kifayət eləmir dolanışıq üçün. Bələ götürəndə deyək ki, yoxdur, şey eləmir. Yəni, ümumi qayda olaraq belədir ki, əgər kifayət eləyirsə, yaxşıdır ki, insan digər qalan vaxtını axirət üçün ayırsında həm elm öyrənməkdir və digər xeyr əməllərdir. Şeyx Əlban Rahimallah deyir, saatsız işləyərdi və gündəlik pul çıxdısa, bağlayıb gedərdi. Hatta axşama kimi oturmazdı orada. Yəni, elə bir ki, dünya insan üçün nədir? Bir vasitədir. Amma əsas qayə, hədəf, yəni axirətini qazanma. Və bu cürda insan addım atanda Allah Teala hətta dünyasını da asanlaşdırır. Amma nə vaxt ki, belə oncaq ora, bura çalışır, çabalayır, görürsən, vaxt getdi, amma ortada bir şey yoxdur. Necə ki, Peyğəmbər s.ə.v. buyurur, Mən kənətil əxirətu həmməhu, cəaləllahu qinahu fi qalbi. Kimin deyə əsas dərdi, axirət dərdi olarsa, onu düşündürən, rahat edən. Allah-u Teala onu qəlbən zəngin edər. Və cəmə aləhu şəmləhu, işlərini yoluna qoyar. Və ətətü dünyə və hiyə rəğimə. Və dünya istəmədiyi halda ona gələr. Dünya ona gəlmək istəmir, istəməsə də gələr. Və sonra buyurur, mən kənəti dünya həmməhu. Amma kimin deyə əsas dərdi dünya olarsa, cəaləllahu l-faqra bəynə ayniyyə. Allah-u Teala kasıblığı onun gözünün qarşısında edər. Belə baxanda var, imkan var. Ticarətində bəlkə də 100 minlərlə, milyonlarla pul var. Amma yenə gözünün qarşısında olan nədir? Kasıblıq qorxusudur. Rahat deyil. Yəni bəlkə düşünürdü ki, o milyonlar olsa rahat olacaq, rahat olmur. Və fərraq aleyh şəmləh, işin dağıdar. Yəni, ruzisindən yalnız ona yazılan gələr və yaxud da o da çətin halda gələr. Yəni, bu birisi, görürsən, əsas məqsədi axirət olduğu üçün
yüngül səbəblərdən tutur, Allah Teala asanlaşdırır. Amma birisi isə əsas dərdi dünya olduğuna görə səhər axşam işləyir, amma ortada bir şey yoxdur. Və ona görə yəni əsas olan insanın qayəsi, hədəfi axirəti olarsa asanlaşır. Ümumiyyətlə, ibadət, itaət də evdə bərqərar olması ruzinin də gəlməsinə səbəbdir. Allah Teala buyurur ki, وَأْمُرْ أَهْلَكَ بِالصَّلَاةِ وَاسْتَبِرْ عَلَيْهَا Sən ailən namazı əmr et və bunun üzərində səbirli ol. Həm sən özün namazın üzərində səbirli ol və həmçində davamlı şəkildə namazı əmr etməyin, namazı buyurmağın üzərində səbirli ol, davamlı şəkildə ailə namazı əmr et, buyur. Evə gəldiyin zaman ən birinci soruşduğun elə namaz olsun. Namaz qılınıb mı? Lən əsəlükə rizqa. Səndən ruz istəmirik. Nəhnu nərzuquq. Sənə ruz verən bizik. Vəl aqibətü lit-təqva. Gözəl aqibət də təqvanındır. Yəni, burada alimlər çıxarır ki, bir evdə itaət bərqərar olarsa, Allah Teala ruzisinə zamindir. Yəni, ona görə yəni, həm itaət, insan çalışması, vaxtını xeyirə keçirməyə və görürsən ki, dünyavi işlər də dünya Allah-u Teala'nın əlindədirsə, öz yönəldir, asanlaşdırır.